17-20 dekabr 2025-ci il tarixlərində Naxçıvanda yeniyetmə oğlanlar və qızlar arasında voleybol üzrə suverenlik kuboku uğrunda birincilik keçiriləcək. Azərbaycan Respublikasında konstitusiya və suverenlik ili çərçivəsində təşkil olunacaq yarışda 4 oğlan, 4 qız komandası iştirak edəcək. Oğlanların yarışında gənc milli oğlanlar, Bakının Murovas Terminal Voleybol Klubunun komandası, Naxçıvan komandası və Türkiyənin İğdır şəhərinin komandası. Qızların yarışında isə gənc milli qızlar, Milli Aviasiya Akademiyası Voleybol Klubunun komandası, Naxçıvanın Möminə Xatun komandası və Türkiyənin İzmir şəhərinin Altınordu Voleybol Klubunun komandası mübarizə aparacaq. Çempionat Naxçıvan şəhərindəki İlham Əliyev adına Olimpiya İdman kompleksində keçiriləcək. Sizi yeniyetmə voleybolçuların gərgin mübarizəsinə şahidlik etməyə və komandalara dəstək olmağa dəvət edirik. Azərbaycan xalqı və dövləti öz suverenliyini öz gücü və qüdrəti ilə qazandı. Suverenlik kubokunu da güclü olan kazansın.